Avparkın yanı prospekt yolunun kənarında düşmə qiymətə kupçalı dövlət ipotekasına yararlı yer çəkən orijinal 2 otaqlı mənzil təqdim edirik sizə. Ümumi sahəsi 100 kvadrat metrdən ibarətdir. Bu mənzilimizin hər iki tərəfə baxışı var. Təqdimata mənzilimizin mətbəxindən başladıq. Belə bir geniş mətbəxi var. Rahatlıqla 25-30 kvadrat ölçüsü var mətbəximizin. Mətbəxdən mənzilin eyvanına çıxışı var, belə bir eyvanı var. Panoraması Ceyranbatan gölünə baxır. Yerləşmə yeri əla bir yerdədir. Prospekt yolunun kənarında A parka yaxın. İndiki Mühəndislər Universitetinə yaxın. Davam edək giriş hissəsindən. Seyf qapı girişdə belə bir şkaf yığılıb. Girişdə üzbəüz yerləşir mənzilimizin sanuzeli, aksesuarlar hər biri quraşdırılıb, tam hazır vəziyyətdədir. Girişdən sağda yerləşir geniş ölçüdə 35-40 kvadrat arası ölçüsü olan yataq otağı. Bu fürsət hər dəfə ələ düşmür. Yataq otağından da mənzilimizin eyvanına çıxışı var. Çox əla bir variantdır. Həqiqətən də kupçalı mənzildir. Ən əsası odur. Uzun illər öncə şəxsi istifadəyə təmir olunmuş mənzildir. Sol tərəfdə yerləşir mənzilimizin geniş ölçüdə qonaq otağı. 100 kvadrat start qiymət 108 min manat. Real alıcıya endirim nəzərdə tutulubdur. Sizin də satış əmlak sözü varsa bizə müraciət edə bilərsiniz. Tezliklə satışdan ayrı olarıq. Təşəkkürlər.